İlahi, sen özün səbir ver, nə olar, nə olar. Ürəyi odlanıb yanan anaya, oğlu şəhid olub vətən uğrunda, köz düşən bağrını qoyma qanaya. Ananın çarəsiz, pərişan halı, insanın qəlbinə oh kimi batır. Neçə vaxtı ana şəhid oğlunun yol alıb getdiyi tabutda yatır, tabutda yatır. Məni qınamayın deyir ay ellər, mən Füzuli kimi nər itirmişəm. Boynuma sarılıb can anam deyən, qulluğumda duran ər itirmişəm. Dəlisiyəm deyir, dəlisiyəm deyir mən o balamı, qoxusunu harda gəzim bəs Allah. Məzarı üstündə kaş bircə dəfə eşidib səsimə verə səs Allah. Qaranlıq məzarda, soyuq məzarda balamın yerinə yata biləydim. Bu qədər niscili, ağrı acını silib ürəyimdən ata biləydim. Silib ürəyimdən ata biləydim. Silib ürəyimdən ata biləydim.